Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyicilərim. Mən Maksim Mahmudov. Həmişəki kimi bu yenə bəzi məqamlara toxunmaq istəyirəm. Artıq bir ay 5-ci günə gedir ki, bizim şanlı ordumuz bu oğraş və qeyrət dağların ürəyimiz olan Qarabağ torpağından qovulmasının bir ay 5-ci günü ki, güclü müharibələrimiz gedir. İnşallah 1-2 günə mən əminəm ki, bizim şanlı ordumuzun sayəsində Qarabağın düz ortasında Azərbaycan bayrağı dalğalanan və Qarabağ şikayətini işləyəcək. Az qalıb, çox az qalıb. 1-2 günə onu biz işləyəcək. Həmişəki kimi mən yenə bəzi məqamlara toxunmaq istəyirəm. Yəqin ki, biz həmişə bu Azərbaycan telekanalizasiyalarında bu sən axtarıramdır, sonra mən nə bilim bu Elgizlə bir yerdə Zaur Baxşəliyə gəl dərdivi bir, sonra Zaur Kamalın giş-giş verişlərinə qoğasırdıq. Gündə bunlar efirlərdən çıxmırdılar. İndi hamısını haqqında bir-bir danışacaq. Xoşgələn Hidayət qızı. Danışanda deyirdin ki, qaçqın uca qaçqın yoxdur. Hamımız Qarabağımızı alırıq. Deyirdin efirdə ki, mən qaçqınam, məndən beləyəm, beləyəm. Haradasın, hara yoxa çıxmışsan? Suriyə deyib adam axtarırdı. Mən nə bilim, Kuveyti gedib adam axtarırdı. Rusiyanın şəhərləri, kəhdləri, qəsəbələri qalmayıb adam axtarırdı. Hamısı şov xətrində, hamısı pulla olan şeydir. Sənə Moskovun icraçıdır. Niyə yenə kimi bu cəhə bölgələrə gedmirsən? Bizim balalarımızın yanına gedmirsən? Hə, xoş gələn Hidayət qızı. Vaxt var idi, köhnə baş prokuror Eldar Həsənov var idi, indi içəridə yatır. Ona qulluq edirdi. İndi də Cavid Qurbanov var, əslən Kəlbəcərdənsən. İndi də Cavid Qurbanov var, onun ötürdüyü informasiyalarla iş görürsən. Rahatda sənə sən xoş gələn. Cəmaati yığıb orada efirdən qabaq deyərsən, dörsən ki, ağlamalısınız, yalandan geri etin xətrini. Mənliyin şərafətin olsun, bugünkü gün, bugünkü gün. Çıx da, görürsən, Rusiya telekanallarında Slavyov var bilənə, tokşov verişdə, güclü verişdə aparır, hər verişində qəssən ermənini dəstəkləyir. Xoş qədər, ölmüsən, hə? Yaradın o verişlərdən, çağırın bu Ruspərəst hakimiyyətdə olanlarımızda, bir dənə sırf Azərbaycanla, Qarabağla ürəyə döyünən bir insan tokşov yaradın, da niyə eləmirsiniz? Siz ancaq pul xəttinə xoş qədəm çıxıb danışırsınız. Siz yalandan ora gəlib, gedib indi o qədər var ki, Rusiya bu küçələrində baş götürüb qaçanlar var ki, imkansızlıqdan qalıblar, sənədlərini itiriblər, gələ bilmirlər. Ailələrindən pul almamış adam tapmırsan, xoş qədəm Hidayətin qızı. Moskovu cır, bugünkü gün cəhbədə vuruşan, bugünkü gün şəhid ailələrinin yanı, hər gün birindən götürür şəkildən. Sənin Moskova ilə çox qıcıracam mən, xoş gələn. Sonra bir var, Zaur Kamal. Zaur Kamal, səfin eləmirəmsə, efirində o 5-5 verişində, təlxə. Cəmaatı yığırsan ora, cəmaati şəxsi ailəsinin içində girib söhbətlər eləsən, uşaq kimləndir, məndən əlin kimdir, bəs sən kimlənsən Zaur Kamal? O öz üçün kimlənsən, kimlən döyürsən. Səfin eləmirəmsə, Rüfət Axandov sənə 6 minli Rüfədə qayıtdı ki, nə qəşəyə sağdın var, qızılsa çıxartdı bağışları sənə. Bir qeyrət köpək oldu. Qlom, o sağda apardı, indi bilən şəhid ailəsinin birinə verginəndə, niyə vermirsən? Cındı. Özün kimləri, Tolik kimləri, Samiraldı kimlərini, Bayram Nurlu kimlərini yığmış sonra, güya bunlar gəlirlər, qeyrətdən, namusdan danışırsınız. Sizdə haçandan qeyrət olub, Zaur Kamal və yaxud xoş qədər, nə faşə kimi faşəsən, bu qadınlarınıza aiddir. Kişiyizə nə gey kimi geysiniz, nə kişi kimi kişisiniz. Haradasan, get də hər gün bir dənə evə. Elçiliyə gedirdin. Gündə gedir, adı sən kim, sənə qız verən həmin o efirdə çıxır ha. Elçiliyə gedirdin, Zaur Kamal. Sənə qız verən də elə sənin tayındır. Keçək indi bu Zaur Baxşəliyə. Zaur Baxşəliyə. Efirdən yadıma gəlir ki, bu arvadın üçün Efir gedə-gedə uçdun, getdir, efirdən qatdırmdan bir də gedib sənə üçün Moskovski Rotfrontun işqasını gətiricəyəm. Oradan aeroporta bilet aldım, bir sıqal sonra qayıtdım. Belə pulun varsa gəl də, həmin o yazıq yaralananlar bu Bərdədə, Gəncədə ölən balaları o işqalardan gedalı gətirir. Hə, zar baxış edin. Özünə kişi kimi aparırsan, görsən bir yaxşı cahilsən, hə? Sən heç kimsən, trapka. Bizim professorımız Rəşid Mahmudov düz elə sənin üçün demişdi ki, sənindən yaxşı bandırışa başçısı çıxar. Sənin üçün demişdi, sən əsildir bandırışı paparozasan sən deyir.
Efirə bir iki dənə yaxşı adam çıxıb, qalanları hamısı efirizə çıxartdınız. Öz yenə də öz sərinizdə olan o uğraşlar, beqeyrətlərdir. Bugünkü gün haqlısınız. Gedin də hər gün. Yenə deyirəm, birinin evinə gedin də. Rusiya kanallarına baxırsan ki, Rusiya televiziya işçiləri ancaq bu uğraş erməniləri zəhşət edirlər ki, veriş aparanlar da, ay mən nə bilim, Azərbaycan təcavüz elədi, erməni. Niyə siz durub bizim xeyrimizə danışmırsınız? Hə? Yoxsa bu ilgisi var ya, mat şişkesi var. Bir vaxta televiziyada arvad alırdı, kişi alırdı, efir koşmuşdur. Azərbaycanda fahişəliyin fundamentini koyan ilgizlə Zaur Baxşəliyev, cındır köpəy oğlu siz oldunuz. Efirdə də harda bir divarın dibinə çox üz üstə işyəni gətirib qoyurdunuz. Həqiqə 5 dəfə ərə gedib gələn pritonlardan çıxan qızı oraya edirsiniz, ər axtarırsınız, telefonla zəng edirsiniz. Siz körladınız, sən Zaur Baxşəliyev, sən Elgizlər, siz körladınız. Biz şey ki, sizlə Azərbaycanın yaxşılarımızdan uzaq, qeyrətinin namusunu toliklər bayram nurdular, samiroldular, mayalar çıxır, südbar işət edirlər. Siz kimsiniz? Sizi kim sıçdı bu efirə? Çıxın da gedin bugünkü gün, gedin. Deyəsiz ki, sən niyə orada oturmuşsan, bu bloggerlər orada oturub. Bunu hər də bizim qabağımıza, gözümüzə soğursun. Əgər İlham Əliyev qoysa, biz gəlmə veririz, promoy Azərbaycana görə. Necə ki, ilk burada Qabil Məmmədov, Süleyman Süleymanlı, mən Maksud Mahmudov, Manaf Cərizadə, bir də ki, Orxan Ağayev. İlk başladıq, dedik ki, Türk qal. Müharibə başlamamışsan, iki ay qabaq bütün cəmaatı səsləyirdi ki, gəlin Türk səfirliyinin qabağına Türk qalıb Qarabağı azad edin. Haradasınız siz? Hə? Xoş qədəmlər, Zaur Baxşəliyevlər, Zaur Kemallar, Elgizlər, ay Oğraşlar, ay bir qeyrətlər. Bugün hər gün bir dənə şəhidin bir yalanın evinə gəlin pidaçı verin də. Bu qəhvə götürəni yığıb, efvə yığıb, arvadım qaçdı filan üstəyinə. Bəncə, inşaat edirik. Hələ şeylə lazım deyir. Buyurun cama əskərlərimizin mirli ruhda siz necə vuruşurlar? Onların ailələrindən gedin reportajları verin də. Ay, faşa xoş qədər. Yalandan ağlayırsın. Gör harda qaldı. Zaur Baxşəliyev, saqqalı da elə bıraxmışsan ki, sən evrə vəkçisi cahil sənə. Sən Zaur Kemalsan, bəncə kişi görürsən. Elgizin ki, yaxşı TV-də o TV-nin yuxarı bu şəhərdə demişlər də Elgiz sənə elçi gəlmiş yoxsa yanındakinə? Ay bədbəxtlər. Bu günləri bir açın Rusiya telekanalına baxın ki, orada nə verişlər gedir protiv bizə qarşı. Siz də onlara qarşı çıxış edin. Mənim sözüm budur sizə. Sizi efirə çıxardanın nəsli deyərdim indi. Şərəfsiz köpə uşaq. Gedin bizim bugün vuruşan övladların ailəsinə, gedin onların problemlərinə, gedin onların hər biri nə bir onlardan danışın da, bugün milli ruhda onlardan danışın. Xoş qədəm, sənə aiddir, tüvaribinin, vedmə nişəsinə. Sağ olun, əzizlər.